Qapınızın kənarında başladı darıxmağım. Ayaqqabılarımın düzgün duruşundan anlamalıydım. Biraz sonra ayaqlarımın dolaşacağını. Biraz sonra Bakının böyük binalarının gözümün önündə domino daşları kimi aşacağını. Hər ayrılığı sonmuş kimi yaşamaq. Bütün gedişləri, dönüşü olmayacaq kimi yola salmağa alışmış insanların şəhərində mən mi qayıdacaqdım bu evə? Sən mi gözləyəcəydin sevə-sevə? Küçədən başladı darıxmağım. Getdikcə böyüdü. Sizin sarı rəngli binanızdan da yekə oldu. Sonra onu Renault markalı ağ taksiyə qoyub bozumtul evimə gətirdim. Darıxmağımla soyundum, geyindim, darıxdım deyə ağladım, güldüm. İstədim, qurban olun. İstədim. İstədim ki, başına dolanam səndən qalan darıxmağım. Sən isə uzun kipriklərini keçir bir-birinə rahat yat. Gecəsi şeirə qalan.